بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين. أما بعد، bir məsələni qeyd etmək istəyirəm və bu müşahidə olunan və yol verilən böyük naqisliklərdən və xətalardan sayılır. O da iftar vaxtı orucu açarkən görürsən bəzi qardaşlar o qədər yeyirlər ki, yəni azan olub, məğrib azanı verildi, iftar açıb məğrib namazını qılmalıdır. Lakin bəzi insanlar iftar vaxtı orucu açanda o qədər yeyir, o qədər yeyir, o qədər yeyir ki, hətta məğrib namazının səcdəsində az qala bütün yediklərini qaytarsın. Az qala bütün yedikləri ağzından gəlsin. Və bu, yəni bu həqiqətdə yol verilən böyük naqisliklərdəndir. Və xatırladım ki, çox yemək həm tibbi cəhətdən, həm də şəri cəhətdən bəyənilmir. Məkruhdur. Yəni, tibbi cəhətdən də olmaz, ziyandır çox yemək, həmçin şəri cəhətdən. Və İbn Qeym Rahimahullah öz Mədaricü Səlikin kitabında bu məsələ barəsində danışır çox yemək və deyir ki, qəlbi öldürən, qəlbi fəsadlaşdıran, körləyən şeylərdən biri də çox yeməkdir. Yəni, çox yəndə insan ağırlaşır. Yatmaq istəyir, halsız olur və buna hamısına səbəb çox yeməkdir. Sən necə iftar vaxtı çox yiyə bilərsən ki, qabaqda səni namazlar gözləyir? Vallahi bu yaxşı hal deyil. İftar vaxtı o qədər yiyir, o qədər yiyir ki, yenə deyirəm, hətta bəziləri səcdədə az qala qaytarsın hamısını. Və sən necə yiyə bilərsən çox iftar vaxtı qabaqda səni namazlar gözləyir? Məğrib var, sünnəti var, işa var, yəni qiyamlar var. Yəni belə olduğu halda, yəni iftar vaxtı Peyğəmbər əleyhissalatu vesselam iftar vaxtı xurma və su ilə iftarını açırdı. Yəni çox yemək birdən-birə çox yemək bu yaxşı hal deyil. Və sən ağırlaşacaqsan, necə dayanacaqsan namazlarda? Adam yatmaq istəyir. Necə alimlər deyir, çox yeyən çox da yatır. Çox yiyən, çox yatır. Və bu da onu göstərir ki, bəzi insanlar ümumiyyətlə himməsi namaz, ibadət deyil. Yəni, himməsi namaz, ibadət, ibadəti təhqiq edən heç vaxt iftar vaxtı çox yemək. Az ye, az-az ye, və lakin ardıcıl az-az yemək. Yəni, az yiysən və görəcəksən, gümrahsan. Az yemisən iftarda və ibadət etməkdə çətinlik çəkməyəcəksən, rahat ibadət edəcəksən. Səcdə, rüku, uzadacaqsan və s. Amma sən çox yiyəndə artıq iftardan ayrılıb məğrib namazında adam artıq yatmaq istəyir. Bütün halsız olur. Durmaq istəmir. Çox yiyib, o qədər yiyib ki, iftarda. Və bu yol verilən naqisliklərdəndir. Bunu tənbih etmək istədim. Və Allah təbarəkə və təala istəyirəm ki, dinləyənlər və baxanlar üçün faydalı etsin. Və sallallahu və səlləmə və barək. على عبده ورسوله محمد